Arkadaşlar sizin adınızdan təbrik edirik. Sizin adınızdan göz aydınlığı veririk Sabirə. Cəlal, sizin adınızdan Seyran, sizin adınızdan təbrik edirik. İndi zövqünüzcə, sifarişinizcə olan musiqi nömrəsi ifa olunacaq. Əyləşək, istirahət edək. Operatorumuza xahiş edirik ki, qardaşlarımızı lent alsın. Min xəyaldan yaxşıdır. Halal zəhmət ilə qazanılan çit zəhmətsiz geyilən şaldan yaxşıdır. Həssas yaranıbdır. Ay Cəlal, əzəldən ürək yaxşını yamandan seçəsən gərək. Minnətsiz geyiləm. Ay Seyran, quru şor çörək minnətlə yeyiləm baldan yaxşıdır. Boş qar gözəlliyi yaxından tanım. Uzaqdan tanımaz insan insanım. Yaxşı o kəsdir ki, yoxdur nöqsanı həm sifətdən, həm kəmaldan yaxşıdır. Həm kəmaldan yaxşıdır. Çox sağ ol, qardaşlar, çox sağ ol. Sağ ol, qoşqa. Qadir Mövlayım, əlindədir hər açılan sabahın. Sən gəl bağışla zərrə varsa günahım Hüküm səndə, nicat səndə Hüküm səndə, nicat səndə Ey, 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 mehriban Allahım Yol olmaz, yol olmaz kim qaldırar yıxıldan yerdən mənim Kim qaldırar, yıxılsam yerdən məni, yerdən məni Yerin, göyün, asimanın Hər qərar səndədir Yerin, göyün, asimanın Hər qərar səndədir 18 min aləmin var Sir açar səndədir Sir açar səndədir Küllü bəşər Evladının ixtiyarı səndədir Əcəldən macal verəndə Salma nəzərdən məni Mm-hmm.
açanca ya dilim dedi bismillah. Her kelimede dilimde dil la ilahe illallah. Kamı sensen kerametin keremiyle ya Allah. Huzuruna gelende, huzuruna gelende ya, silme defterden beni ya, silme defterden ya beni. Onsuz ele bil ki divaneye mindi. Bilmem niye öz yarıma divaneye mindi. Onsuz ele bil ki deli divaneye mindi. Apardı seller sarandır. Bu retro mahallar lezzet eder da.